Hər kəsin bir xəyalındakı ev hekayəsi olur. Bəziləri o evi çoxdan qurub, bəziləri hələ yolun başlanğıcındadır. Mən isə bugün öz evimin ilk addımını atıram. Bu videoda sizə böyük dəyişimin başlanğıcını göstərəcəyəm. Bəli, hələ köçməmişik, amma mebellər artıq gəlib. Açığı, heç biri tam istədiyim kimi deyil. Rəngini, modelini, dizaynını seçərkən ürəyim biraz sıxıldı, amma dedim, indi vacib olan arzular yox, imkanlardır. Çünki bəzən bütöv xəyallara getmək üçün kiçik güzəştlər lazımdır. Yataq otağımızın mebelləri 1700 manata. Uşaqlar üçün 2 oğlan, 2 qız otağına ümumilikdə 3000 manat. Sadə, amma təmiz, rahat, səliqəli. Mənim üçün ən əsas bu idi. Hər şeyi büdcəyə uyğun seçdim. Çünki mən indi təkcə ev düzəltmirəm, həyatımı da yenidən qururam. Bəzən baxıram və düşünürəm, bəlkə də bu mebellər çoxlarına sadə görünəcək. Amma mənim üçün bu sadəlikdə çox dəyər var. Çünki bu mənim əməyimə, səbəbimlə, səbrimlə alınan ilk ev mebelləridir. Mən bilirəm, hər şey zamanla gözəlləşəcək. Bura hələ ev deyil, amma evə çevriləcək. Divarlar hələ soyuqdur, amma uşaqların gülüşü gələndə hər şey dəyişəcək. Bu video sadəcə mebel gəldi videosu deyil. Bu bir başlanğıcdır. Yeni həyatın, yeni ümidlərin başlanğıcı. Mən heç bir şeydən utanmıram. Nə qədər büdcə varsa, o qədər gözəllik yaradıram. Çünki sevgi və niyyət olanda hər şey bərəkətə çevrilir. Və inanın ki, bu sadə mebellər də zamanla o qədər gözəl görünəcək ki, mən bunları necə seçmişəm deməyəcəyəm. Mən bunlarla necə gözəl həyat qurmuşam deyəcəyəm. Bura mənim yeni başlanğıcımdır. Əgər sən də hazırda xəyallarına doğru gedirsənsə, tələsmə. Sadəcə bir addım at mənim kimi. Bəzən büdcə ilə, amma ürəkdən.